İzləyicilər, yenə də meşə ərazisindəyik. Bu günlər yağış yağdığına görə ətraf islanıb, tonqal kənarındayıq bu dəqiqə hal-hazırda. Dostumuz da odun düzəldib tonqala atır. Tonqalımız alışsın deyə. İzləyicilər, pomidorumuzu yuyuruq. Ondan sonra isə şişə taxıb közdə pişirəcəyik. İzləyicilər, pomidorumuzu pişirmək üçün şiş düzəldirik. İzləyicilər, kömürümüz hazır olmağa az qalıb, köz düşməyən üçün. İzləyicilər, pomidorlarımızı şişə taxırıq. İzləyicilər, kömürümüzü hazırladıq. İndi isə pomidoru qoyuruq közümüzün üzərinə pişməsi üçün və pişməyini gözləyirik. İzləyicilər, pomidorumuz tonqalda pişmək üzrədir, az qalıb. İzləyicilər, pomidorumuz da artıq hazırdır, götürdük, soymağa qoymuşuq, sonra isə yeyib dadına baxacağıq pomidorumuzu. İzləyicilər, pomidorumuzu pişirəndən sonra isə közümüzün altına isə kartofları düzdük, üstdən köz, üstündən isə yarpaqları, şişqaları qoyduq ki, yansın, kartofumuz içində pişsin. İzləyicilər, kartofumuz da pişib artıq və közdən çıxarırıq kartofumuzu. Bəh-bəh, görün nə superdir. Əzizlərimiz, kartofun üzərinə pomidoru qoyuruq, super ləziz, ardından da yeyirik. İzləyicilər, meşə ərazisində indi isə şişimizi düzəldib, balığı taxacaq, köz üstündə pişirəcəyik. Balığımızın başı isə yoxdur, qarnı və başını çıxartmışıq. Balığımızı közün üzərinə qoyuruq və gözləyirik pişsin. İzləyicilər, balığımız da pişdi artıq, götürürük. Baxın, bir tək balığımız da artıq pişdi.